uzun boyunla aşmağı biraz gürültülü olur da yani. Rəqibim məndən boks üzrə çox güclü idi. Günü-gündən motivatorun bu cür layihələrini görməkdə mən sevinirəm. Birinci raunddan yaxşı döyüş göstərə bilərdim sizə. Rəqibimə onu deyə bilərəm ki... Mən həqiqətən də fikirləşirdim ki, Sahil mənə birinci raunddan aşırdacaq. Səni pis döyəcəm də, həqiqətən pis döyəcəm. Mən çındırıq eləmədim. Mən belə rəqibləri çox görmüşəm həqiqətən. Fəridə demək istəyirəm ki, barmaq girir də gözə. MMA əlcəklə vuruşu barmaq sıxma icazə yoxdur. Sənin buna şücaətin çatmırsa, o başqa şeydir. Amma məsləhət görmürəm. 4 saat nəyə düşündün ki? Şir ürəyi. İdmanla məşğul olaq, sağlam olaq. 65 kilogram çəki dərəcəsində ilk olaraq qırmızı künc Daniel Xalestango. Maşallah uzun boydu, özünə güvənir, amma yəni uzun boyunla aşmağı biraz gürültülü olur da yəni. Orada baxacağıq da. Alqışlarımız gəlsin Daniel üçün. Gənc, iddialı döyüşçümüz. Daniyeli alqışlayaq, gəlin ona motivasiya verək, uğurlar arzu eləyək. Və Daniyelin rəqibi Göyküns Fərid Qasımov. Fərid gəlir alqışlarımızla. Əhsən sizlərə. Çox iddialıdır. Gəlin alqışlarla onların hər ikisinə uğurlar arz eləyək. Alqışlarımız gəlsin idmançılarımız üçün. Və uğurlar arz eləyirəm idmançılarımıza və ringi onlar üçün buraxıram. İdmançılarımız motivasiya istəyir. Sizin gürültü alqışlarınızı istəyir. Alqışlar zəifləyibdir. Coşku, coşku ilə alqışda. Thank you.
Ertuğrul'dan alkış gelsin. Ehsen size. Ehsen size. Ferit sizden destek gözlüyor. Ferit'e destek. Son.
Həqiqətən çox gözəl döyüş keçirdiniz. İstəyirəm öz fikirlərinizi də bildirəsiniz. Əvvəla hamınızı salamlayıram. Çox sağ olun, bizə belə gözəl dəstək oldunuz. Hər birinizə təşəkkür edirəm. Mən özüm bilənlər bilir, mən sanda vuruşuram. Daniel Azərbaycan Gənclər üzrə Azərbaycanın 7 qat boks çempionudur. Azərbaycan üzrə. Və mən buna baxmayaraq Daniel ilə vuruşmağı qəbul elədim. Və heç də peşman deyiləm. Gözəl bir döyüş alındı. Sizləri də sevindirdik. Hər birinizə təşəkkür edirəm. Birinci salam, hamıya salam. Çox sağ ol dəstəyinizə görə. Siz ürəksiz, çox sağ ol. Birinci növbədə buna müəllimə sağ ol deyirəm. Çünki əsas ona görə də qalib onundur. Ən birinci onu. İkinci növbədə çox sağ ol motivator komandasına belə yarışa görə. Çox super yarışdır. Fərid o çox super rəqibdir. Sanda üzrə, kungfu üzrə Azərbaycan çempiondur. Yəni elə belə rəqib deyir. Çox güclü rəqibdir. Və bir də bundan sonra kim mənlə vuruşmaq istəyir? Mən vızıbı gözləyirəm. Mən hamıdan razı. 70 kilodan 67 kiloya kimi liboy fərqi yoxdur. Kim istəyir? Buradayam. Çox sağ olun. Əgər manla döyüşərəm. 70 kiloda. 70 kiloda heç döyüşmək istəyirəm onunla. Mən MMA ilə. Bəli. Problem. Mənim astaramda kimsə gəlib mənə burada nə bilim çağıranməz döyüşə. Odur, qardaş biraz çox çalışsın. Çünki döyüşdən sonra bir xeylim yatacaq. Ona görə hamı uğurlar. Alqışlar hər ikisinə! Daniel ola bilsin Fəridi oldu, ancaq mən də Fəridəm, mənim də adım Fəriddir. Mən Daniel ilə döyüş gözləyirəm, əgər özü güvənirsə, gəlsin mənlə döyüşsün. Fərid, səni təbrik edirəm. Döyüş haqqında təəssüratdan zəhmət olmasa? Rəqibim məndən boks üzrə çox güclü idi. Yəni o ən azından 7 dəfə Azərbaycan çempionu olub, amma mən boksa vuruşmamışam. Mən sandada 2 qat Azərbaycan çempionuyam. Və onunla döyüşməyim gözəldir. Bundan heç bir peşmançılıq hiss etmirəm. 60 kiloda, bu dəfə 65 vuruşdum. 60 kiloda rəqiblərimi gözləyirəm və özümdən əminəm. Daniel, səni motivator komandası adından təbrik edirəm. Döyüş haqqında təəssüratlarını bilmək istəyirəm. Çox sağ ol. Döyüş çox gözəl keçdi. Yəni ki, mən gözləmirdim elə döyüş, amma çox qəşə vuruşdum özümə görə. Rəqibim də çox güclü idi, çox yaxşı uşaq idi. Kungfunun Azərbaycan çempionu idi. Və 70 kiloda MFC-nin kəməri məndə olacaq. Kim istəyirsə vuruşmaq, liboy vaxtı vızı verir, mən vuruşuram. Problemi yoxdur. Mən bura istəyirəm dəvət eləyim. Bu orqanizasiyada mənə dəstək olan insan, hansı ki, Astarada böyüklər görür və hal-hazırda olduğumuz bu zal Marisela aiddir və mən dostumu istəyirəm bura dəvət eləyim, çünki həqiqi dostdur və idmana dəstəkdir. Samiri dəvət eləmək istəyirəm, gəlsin bura Samir. Gəlin, ürəkdən alqışlayaq Samiri. Və bizim dostumuz Ardadır. Sakit Ardadır, sakit olaraq, sakit. Sakit qardaşımız anı. Yəni, sakit yoxdur, ev yoxdur, birazdan danışar. Buyur mənim qardaşım, necədir təşkilat, necədir döyüşçülərimiz? Belə bir şey gözləyirdinmi Astarada, Marisel'də ilk dəfə? Səbəbkar budur ha, Astarlılar, Lənkəranlılar. Samir həqiqətən burada böyüklər görür Lənkəranda, Astarada, Masallıda. Və özü təklif elədi ki, qardaş, ilk turnir eləyirsənsə, deməli burada olmalıdır məkan. Çünki özü idmana çox böyük dəstəkdir. Həqiqətən yaxşı qardaşdır, fikirləri bildirmək istəyərdim. Qardaş, həqiqətən təşəkkür ki, bu yarışı məhz Astarada elədin. Zatən bilən bilir, əksəriyyəti bir çoxları bilir ki, mən Astara üçün bacardığım qədər yeni bir şeyləri, yarışlar olsun, turizmdən bağlı olsun, hər zaman şadam ki, məhz burada bu təşkilatçılığı eləyirik. Sənə də minnətdarımı bildirəm ki, əslində sən təklif elədin, belə deyək, bura gəldin, baxdın, bəyəndin və dedin ki, niyə də olmasın. İdmançılarımıza da uğurlar arz edirəm. Həmişə həyatda qələbə gəlin.
Sağ olun kardeş. Astara sesimiz gelsin. Ve bizim dostluğumuza hakikaten bizi tanış eleyen insan var burada. Gençlerimize desteği, azize ders deyir. Biznesmenlere hayat örneği verir. Hakikaten bu insan idmanda da idmançılarımıza hemşire desteğidir. Sakit kardeşimizi istirəm yüreğden alkışlayalım. Gəlin sakit yüreğden alkışlayalım sakit kardeşimizi. Yani məni Samirlə sakit tanış eləyib və bu günləri də deməli məntiqən sakit tanış eləməsəydi mən burada olmazdım. Ona görə Allah səndən canı sağ eləsin ki belə bir gözəl qardaşını mənə tanış eləmisən. Sən də var ol fikirləri buyur bildir. Hamını salamlayıram. Allah müvəffəq eləsin, uğurlar nəsib eləsin. Burada çempionlarımız var və çempion olmaq istəyənlərimiz var. Elmin, Sərvər, Saxara. İnşallah onlar da Faiq də buradadır. Hamısı inşallah çempion olar. Mən hamını salamlayıram. Rüfət çox böyük işə imza atıb. Samirlə Rüfətin ikili daha böyük uğurlar getirsin. Həm gənclərimizə faydalı, həm sahibkarlarımıza, həm də çempionlarımıza. Bizi də qəbul edəcək, təşəkkür edirəm. Sağ olun, var olun, minnətdaram. Ne dedi? Xatirə fotosu. Məsələn, bura Sərvərə də dəvət edəyim. Sərvər bir... Saxara'da gelsin. Server, Saxara, Elmin, Faik, buyurun bu sahneye. Giden gel inşallah, gel umura zahmet olmasın. Aa, Fəqan, Fəqan kardeş. Fəqana Faik derim, Fəqan gel buraya. Fəqan, xahiş eyləm, gel de. Roman anı be, Roman yoktu. Roman gitti. Roman anı, Roman xahiş eyləm. Bunlar çok değerli adamlardı Basmati'de. Xahiş eləm alkışlayaq hamısını. Bu sahnede emeği geçen, Azerbaycan'da önemli bir işe imza atan, herkesin tanıması lazım olan Roman kardeşimize söz vereyim. Buyurun Roman Bey. Ben de salamlayıram herkesi. Ben de teşekkür ederim size. Motivatörde olmak bizim için de gururdu. İdmana, idmançılara həmişə dəstək. Herkese doğrular, elminə də xüsusi birazdan buradadır inşallah. Sağ olun. Rüfət, çox sağ ol herkesin adından deyirəm ki, yani bunu sən həlim idmançılara həmişə dəstək olmuşsan. Və bunu herkes bilir və bu uğuru həmişə davamlı elə inşallah buradakı qardaşlarımız bütün herkesten bir yerdə bunu davamlı eləyək və mən söz verirəm ki, bundan sonra həmişə səndən bir yerdək, həmişə. Var olun və bu cür sizin bu cür insanların qarşısına çıxmaq həqiqətən böyük bir məsuliyyət tələb eləyir və onu da mən ilk dəfədir ki burada yaşayıram və ona görə də hər kəsə təşəkkür bildirirəm ki yəni bu əziyyətimizi yerdə qoymamısınız. Çox sağ ol Rüfət. Mənim rəqibim. Axırıncı yarışımızdır mən səni dəvət eləyəcəm. Sən. Hər kəs salamlayıram. Əvvəl Motivator Sport, Motivator Azərbaycan ailəsinə. Sakit bey, bu dostlar zaten adları çəkildi. Roman qardaşımız həmişə bizim Bakıda təziyyətimiz çəkir. Və biz bura çıxmışıqsa mütləq ki, bir hədiyə verməliyik. Bizim idmançılara bizim sonda hədiyəmiz var. Artıq Motivator Azərbaycana təhvil verilib. Eyni zamanda idmanı dəstəkləyən bir dostumuz da burada özü iştirak eləməsi dair qalan şirkətin də hədiyəsi var. Onları sonda Motivator adından idmançılarımızı təqdim eləyərsiniz. İdmanı sevirik, idman gənclərimiz üçün lazımdır. Tərbiyəli, gözəl və güclü idmançılar Azərbaycanı çox daha yüksəklərə qaldıracaq. O idmançıları alqışlayır. Bəziləri də buradadır çempionlar. O çempionlara halal olsun deyirik. Teşekkür ederim. Çok sağ ol. Akşamınız xeyir olsun. Hər bir bizi salamlayıram. Rüfət çok sağ ol. Böyle möhtəşəm tədbirdən ötürü. Sakit müəllim, Roman. Hamısına ayrı-ayrı da teşekkür ederim. Emosiyalar o kadar yüksəkdir ki, hətta danışanda da adam emosiyayla danışır. O günləri dostlar face to face'de çok maraqlı bir görüş keçirirdi. Mən orada söz verdim ki, İki döyüşçümüz çıxacaq ağır çəkidə. Onlardan hansı qalib gələrsə bizdən mənim şirkətimdən qızıl hədiyyəsi olacaq. Və bu günləri yenə burada emosiya o qədər yüksəyə qalxdı ki, dostumuz Fəqan da belə bir təkan verdi mənə. Dedi, yarışın sonunda 3 ən yaxşı döyüşən döyüşçümüzə hər birinə pul mükafatı verəcəyik. Amma ən gözəl döyüşən 3 döyüşçüyə fərqi yoxdur. İndiyəcən döyüşmüşlər və bundan sonra olan döyüşçülər və
səhv eləmirəmsə Tura Hüseynova fəqan dedi ki, döyüşmədən mən ona bir illik idman zalının hədiyəsini verirəm. Sağ ol. Vobşem, Saxaradan hər idmançıya, Saxara salonundan kuponlar, hər idmançılara hədiyə var. Ayaq yalın, bizim dostlarımız, ada baxırsan, ayaq yalın paltar mağazasından idman giyimləri neçə ədəd hər birinə? 6 ədəd ən yaxşıları seçib verərsən. Sərvər dostumuzdan 3 paraya. 3 dənə pul, 3 idmançıya. 3 idmançıya pul mükafatı. Enes'dən isə neçə bir nəfərə? Bir nəfərə seçilən idmançını Aha, Tural'ın döyüşündən. Qızıl, qalibə qızıl. Mənə gəlir ki, belə bir şey olmamışdı. İdmançılara belə dəstək eləmək lazımdır. Halal olsun bizim iş adamlarımıza, biznesmenlərə. Biz birlikdə güclü, əla. Çox sağ olun, Allah razı olsun. Sponsorluq eləyən digər dostlarımız da var. Mən istəyirəm onlar haqqında danışam. Qısa məlumat danışacam. Hər zaman müasir tələblərə uyğun dizaynlarla daim mənzillərinizdə xüsusi fərq yaratmağa çalışır. Əgər siz də evinizdə göz oxşayan görüntü yaratmaq istəyirsinizsə, əminliklə status qrupu seçə bilərsiniz. Status qrupla keyfiyyətə yox, büdcəyə qənaət edin. Təşəkkürlər və alqışlar gəlsin status qrup üçün. Növbəti döyüşümüz 69 kg çəki dərəcəsində baş tutacaq. Və ilk olaraq 69 kg çəki dərəcəsində qırmızı küncdə Xambala Qurbanov. Biz öz gücümüzü burada görsətək də. Yox, idmançıya yaxşı yaraşmaz axı burada vuruşmaq. Ringdə yaraşır idmançıya vuruşmaq. Biri Xambala üçün alqışlarımız bir daha Alqışlarımız Xambala üçün və Xambalanın rəqibi coşqulu alqışlarla qarşılayırıq Göyküncdə Abuzər Cəbiyev. Coşku ilə qarşılayaq və hər ikisinə uğurlar arz eləyib ringi verirəm idmançılarımıza. Thank you.
coşku gəlsin idmançılarımıza. Xambala deyənlər, alqışlarınız, səsiniz gəlsin. Xambala deyənlər, Abuzer deyənlər, səsinizi eşidək. İdmançılarımız sizden ruh alır. İdmançılarımıza coşkulu bir alkış gelsin sizlerden. Coşku! Ehsen sizlere. Bu coşkunu axıra kimi belə də davam eləyirik. Çünkü onda idmançılarımız daha ruhla döyüşürler. Bir daha! Ehsen sizlere. Kimin qalib olmağını istəyirsiniz? Və sizlərin alqışları ilə bu döyüşdə tam üstünlüklə Qırmızı Künc
Kambala Kurbanov! Credit cards and the scams, hitting the licks in the van. Legacies, fam, way and see, look like a pan. Going out like a Montana, many killers on the hands. Legacies, fam, way and see. Allah'ım her iki bize, həqiqətən, axıra kimi vuruşdun, xarakter göstərdin. Gəlin boğlanın bir dənə gürültülü alqışlayaq boğlanı xarakterə görə. Allah'ım olsun sənə. Əvvəla hamıya təşəkkür edirəm. Rəqib də güclü hazırlaşıb, güclü idmançıdır. Təbrik edirəm, güclü qalib gəldi. Çalışar ki, bundan sonra daha çox məşq edək. Rəqibi də. Belə də ki, bura mənim qıraq doyur, mənim elə yerimdir. Canım sonrasında burada xüsus salamlar. Halal olsun sənə. Buyur, Xambala. Salamlayıram hər bir kəsi. Mənə görəcəyən hər bir kəs çox sağ olsun. Yəni, hər birinizdən Allah razı olsun. Öpürəm sizləri. İlk növbədə... təşkilat gözəl təşkilatdır. Sənə də təbrik edirəm. Maşallah. İnşallah uğurları davamlı olsun. Nə qədər ki olacaq, bacardığım qədər sənə təşkilatla vuruşacağım. İnşallah adı gəlsin. Çox sağ olun. Döyüş haqqında təəssüratlarınız zəhmət olunsa? Döyüş çox düzdür, o qədər də güc döyüş getmədi. Maraqlı döyüşlər olacaq inşallah. Mən gözləyirəm motivatordan daha da böyük başqa bir təşkilatlar. Bütün təşkilatlarında inşallah vuruşmaq istəyirəm. Düzdür, birinci dəfə deyil, amma MMA gələcəyində bu ilkdir. Amma inşallah davamlı və daha da maraqlı döyüşlər olacaq. 70 vuruşuram. Səkim 70-dir. 70 kiloda da fərqi yoxdur. Boks eləcək, MMA eləcək. Kim istəyirsə rəqib gözləyirəm gələn turnirlərdə. Daha da güclü rəqiblər olsa daha yaxşı olar. Profesionalların seçimi Dendrofit idman qidaları daim idman və idmançılarımıza öz dəstəyini göstərmişdir. Siz istənilən vaxt sizi maraqlandıran idman qidalarını ən sərfəli qiymətlərlə əldə edə bilərsiniz. Alqışlarımızla təşəkkürümüzü bildiririk Dendrofit və nümayəndəsi buradadır. Zəhmət olmasa dəvət edirik, o da öz sözün bildirsin. Və demək olar ki, həmin o qidadan istifadə edən və bizim ölkəmizi dünyada, yəni çıxışları ilə, yəni hamının həm də inşallah ki, biz onu kinoda görəcəyik. Şükran Sultanovu dəvət eləyib bura, zəhmət olmasa. Gəlin Şükranı alqışlayaq. Fəxrimizdir Şükran. Ringdən da burada keçə bilirsən. Hamını salamlayıram. Təşəkkürlər bir dillərəm. Hə, deyəcəm. Motivator komandasına, bütün partnerlara, sponsorlara təşəkkürlər. Özüm Astaralı olaraq, şadam ki, burada... Özü Astaradan duşalar, Astaralıdır qardaş, bir dən gəlin öz yerlimizi, alqışlayın. Bilən kimi Astarada olacaq. Çox sağ olun. 20 dənə ədəd idman qiları gətirdim. İnşallah döyüşdən sonra uşaqlar götürə bilər. Və bütün idmançılarımıza, hər birinə şirkətdən hədiyə, bundan sonra istifadə edin, daha da güclü olun. Və onun effektini Şükrandan yaxşı bilən olmaz. Gəlin Şükranı bir də alqışlayaq, Şükran Sultanovu. Şükran da şükürləndisi. Çox sağ ol Rüfət, minnətdaram sənə. Əvvəla bütün astralları salamlayıram burada. Həqiqətən də çox istiqanlıqla bizi qarşıladılar. Sənin sayəndə mən ilk dəfə də ki, Astara deyəm və Astaranı doğrudan da çox sevdim. Həqiqətən süperdi. Özümü bir anlıq Antalya'da hiss elədim. Rüfət, sənə uğurlar arzu edirəm əzizim. Həqiqətən bu da sənin uğurundur. Azərbaycanda demək olar ki, ilkliyə imza attın. Biz bunu xarici kanallarında, Rus kanallarda gördük. Ölkəmizdə olmağı nə gözəl. Həqiqətən də doğrudan da
Çox maraqlı. Günü-gündən motivatorun bu cür layihələrini görməkdə mən sevinirəm. Uğurlar arzu edirəm. Bir dəfə astaralara öz təşəkkürünü bildirirəm. Denro Fit'dəki özüm bilirsən, düzdür. Tək Denro Fit'dən ibarət deyiləm. Əziyyət də çəkir, məşq eləyir və idman qidası kimi, bəli, orijinal idman qidaları həqiqətən də çox azı gətirənlər yoxdur. Denro Fit'də öz dərin minnətdaram bilirəm. Hilal qardaşımıza həqiqətən bir çox bodybuilderlərimiz Denro Fit'dən istifadə edirik. Və edəcəyik təbii ki, yəni heç bir ziyanı yoxdur. Yəni protein ziyanlı bir şeydir, bunu biləsiniz. Təşəkkür edirəm, var olasınız. Çox sağ olun. Bilirik ki, Heydər Əliyev cənabları hər zaman idmana və idmançılara xüsusi dəstək göstəribdir. Bununla bağlı motivator gözəl bir videoçarx hazırlayıbdır. Gəlin ilk öncə videoçarxımızı izləyək, ondan sonra davam eləyəcək, musiqi nömrəmiz olacaq və ardınca döyüşlərimiz başlayacaq. Alqışlarımızla diqqət ekrana! Azərbaycan gənci bir gündə belə bədən tərbiyəsiz, idmansız olmasın. Biz buna nail olmalıyıq. Bu bizim xalqımızın, ümumi xalqımızın gələcəyi üçün lazımdır. Gələcəkdə də müstəqil Azərbaycanı yaşatmaq üçün, onu daha da genişləndirmək üçün, müstəqil Azərbaycanı dünya miqyasında böyük devlətə çevirmək üçün bizim gənclərimiz bugün hazırlaşmalıdır. Həm şuuru cəhətdən, zehni cəhətdən, mənəvi cəhətdən, həm də fiziki cəhətdən. Alqışlarımız gəlsin Ulu Öndərin şərəfinə. Allahdan rəhmət diləyirik və xanımlar və cənablar, indi isə musiqi nömrəmiz olacaqdır. Savalan MMC-nin vitse-prezidenti, gənc və istedadlı müğənni qardaşımız, alqışlarınızla Cavid Seydəli! Azərbaycan mahnısı ilə sizləri salamlayır. Xoş gəlmişsən Cavid. Возвращаю свой дом, и радость бьется в сердце моем. Сюда зовут меня родные облака. Здесь не дарит свет улыбки друзей, как звездочки в глазах у детей. Свежий ветер с гор покажет свой простор, и я счастлив тебе, я пою эту песню тебе. Живи, родной Азербайджан, ты всегда греешь сердце мне, я с тобой. Тебя все беды стороной.
Teşekkür ediyoruz. Çok sağ olun, teşekkür ederim. Motivator kluba, şahsen Rıfat Bey'e, aziz kardeşime teşekkürümü bildiririm. Bütün de idmançılara uğur arzu ederim. Gelin bir tane Cavid'i yüreğden bir tane alkışlayaq. Halal olsun. Cavid, hakikaten yanımızdadır. Savalan grup bizim dostlarımızdır. Həqiqətən Azərbaycanın markasıdır, brendidir və orada sənin kimi vitse-prezident varsa, o həmin o şirkəti ancaq uğur gözləyir. Aydın məsələdir, o olunan kök var orada, o hansı ki yetişir. İnşallah ki, çox gözəl olacaq. Çox sağ ol, gəldin, iştirak elədin. Allah səndən razı olsun. Çox sağ ol, Brad. Sizlərin təbii ki, alqışları ilə Sahil Mirzəyev. Rəqibimə onu deyə bilərəm ki, böyük travmalar gözləyir onu. Dostlar, Sahil Mirzəyev hər zaman öz sakitliyin qoruyan idmançıdır. Ama bu sakit görünüşün altında neler yatır, neler. Birazdan göreceksiniz. Hemşe de özüne məxsus döyüş tərziyle seçilen bir idmançımızdır. Sahil alkışlayaq, alkışlarımız gelsin Sahil için. Çok güzel bir dövüş gözlüyor bizi. Ve Sahil'in rəqibi Göyçünç'de Kenan Məmmədov. Alkışlarımız Kenan için. Ya uğurlar arz edip ringi onlar için bırakırız.
Dostlar, coşduraq idmançılarımızı. Əhsən! Thank you.
Stop, stop. Güzel döyüşün nəticələri herkes həyəcanlıdır, herkes bu nəticələri gözləyir və hakimlərin qərarı ilə qırmızı üçün Sahil Mirzəyev. Təşəkkür edirik hər iki döyüşçümüzə. Bura gələn hamını salamlayıram. Bir dən. Bir dən qulaq as, bir dən. Əziz qonaqlar, xahiş edirəm, sakitliyə riayət eləyək. İdmançılarımız öz sözlərini desinlər. Bunlar hakimlərin qərarıdır. Gəlin, hakimlərimizin qərarı ilə tartışmayaq, hakimlərimizlə razılaşaq. Hakimlərin qərarıdır. Xahiş edirəm, hər kəs əyləşsin yerinə. Mən bu döyüşə çıxmamışdan qabaq Kənan özü burdadır. Kənan məndən xahiş elədi ki, and ol Allaha, and ol Allaha. Kənan burdasan. Qaqa, məndən 50% işdə mən özümü göstərim. Mən cındırıq eləmədim. Və qulaq asla bir dəqiqə. Mən ikinci ran. Necə deməzlər, qaqaş? Məni çağırır, boşalıram, məni vurur. Elə şey olur. Pso, uşaqlar, pso, yaxşı pso, Sahil, Sahil, ay Sahil, pso. Söz səndə qədər. Əvvəla salamlayıram hər. Bir dəqiqə. Eybi yox. Bir dəqiqə xahiş edirəm, Diyanı. Bir dəqiqə zəhmət olmasa, Diyanı. Təşəkkür edirəm, bir dəqiqə Diyanı zəhmət olmasa. Sahil düz deyir, mən ondan xahiş elədim, çünki 8 aydan çoxdur mən idmanla məşğul deyiləm. Sahil də güclü idmançı olduğu üçün mən ondan xahiş elədim ki... Bir dəqiqə zəhmət olmasın. Mən ondan xahiş elədim ki, məndə 50-60% döyüşsün. Dedim, ən azından, mən həqiqətən də fikirləşirdim ki, Sahil mənə birinci rahatdan aşırdacaq. Bir dəqiqə sözümü qutarım, sonra... Yenə də deyim. Bir dəqiqə xahiş eləm deyəm. Çünki mən öz döyüş tərzimdən əmin deyildim. Sahil də ki, məndən yaşca da böyük, qat-qat da güclü idmançıdır. Mən onu deyirəm. Sadəcə olaraq boksda. Bir dəqiqə zəhmət olmasa, bir dəqiqə xahiş edirəm Diyanı. Bir dəqiqə xahiş edirəm Diyanı. Sahili... Bir dəqiqə, Diyanda da. Sahili təbrik edirəm. İnşallah davamı gəlsin. Təşəkkür edirik. Hər iki idmançımıza təşəkkür edirik. Gözəl döyüş sərgilədilər. Dostlar, sizin də həyəcanınızı başa düşürük. Amma idmançılarımız çox gözəl döyüş sərgilədilər. Sahil, sənə Maktivator komandası adından təbrik edirəm. Döyüş haqqında təəssüratda zəhmət olmasa? Döyüş haqqında onu deyə bilərəm ki, yəni, rəqibim də yaxşı güclü idmançı idi. Yaxşı döyüş getdi, yəni istədiyim kimi. Yəni istəməzdim ki, yəni, yola ver olsun, gələnlər var, istədim döyüş göstərim onlara. Yəni birinci raunddan yaxşı döyüş göstərə bilərdim sizə. Bəzi səbəblərə görə göstərə bilmədim. Üzr hesab eləyin, haqqınızı halal eləyin. Çünki yəni, burada yəni, qalib, nə sonra hakimlərin qərarı oldu. Yəni mən də özümdən əmindim, yəni udmağıma sadəcə yenə deyirəm. Sizə birinci raundda mən çox gözəl döyüş göstərə bilərdim. Birinci raundda. Sadəcə olaraq mən yəni, bəzi səbəblərə görə işləmədim, işləyə bilmədim. Haqqınızı halal eləyin. Kimsə gəlib, ayaqları var olsun. Allah yardımcınız olsun. Kənan, sənin Motivator komandası adından təbrik edirəm. Tam MFC döyüş liqasına uyğun şəkildə bir döyüş göstərdin. Döyüş haqqında təəssüratdan zəmin. Əvvəla salamlayıram hər kəsi. Bu döyüş çox gözəl keçdi. Sahil də təbrik edirəm. İnşallah uğurların davamı gəlsin. İnşallah mən də bundan sonra daha çox məşq eləyərək güclü idmançılarla döyüşərək öz gücümü sınayacağam.
Bütün idmançıları təbrik edirəm. İndən sonraki yarışlarda hər birinə uğurlar. Alqışlarımızla Cabbar İsmayılov. Mən küçədə bir dənə də qarışqa tapdalamamışam. Qarışqa söhbət. Burada qarışqa söhbət getmir. Burada idmandan söhbət gedir. Amma sən ringdə qarışqa kimi tapdalayacaq. Mən o qədər balaca deyirəm ki, qarışqa kimi olsun. Sən yekə qarışqala var, o şey qarışqalardan. Gözü qırpma. Не подходи, когда я буду пьяным. Я бьюсь один в ринге. Меня окружала стая гиены. Я царь зверей. Я лев и я очень упрямый. Я царь зверей. Не подходи, когда я буду пьяным. Я бьюсь один в ринге. Меня окружала стая гиены. Я царь зверей. Я лев и я очень упрямый. Cabbar dostumuz da idman sahəsində öz sözünü demiş. O zaman idmançılarımızdandı. Gözəl döyüş sərgiləyəcəkdi. Я царь зверей. Я лев и я очень упрямый. Я царь зверей. Не подходи, когда я буду пьяным. Я бьюсь один в ринге. Меня окружала стая гиены. Я царь зверей. Я лев и я очень упрямый. Алгышларымызна каршылыйак. Cabbar'ı, Cabbar İsmayılov. Ve Cabbar'ın rəqibi. 5.4 kilogram çeki dərəcəsində Göyküncdə Ferit Mirzəbəkov. Ferit də idman sahəsində öz sözünü demiş idmançılarımızdandır. Onu da gəlin gürültülü alqışlarımızla qarşılayaq. Alqışlarımız gəlsin idmançılarımız üçün, lütfən alqışlarınızı əsirgəməyin idmançılarımız üçün. Gürültülü alqışlar gəlsin hər iki idmançımız üçün və mən ring idmançılarımıza öhdəsinə buraxıram, uğurlar arzu edirəm. Thank you.
Deməli, revanş olacaq boks əlcəyinə. Ondan sonra onu söz verirəm. İnşallah ki, ancaq ki protokol var, qaydalar var. Ona yəni riayət etmək lazımdır. Bu günləri yenə deyirəm. Bir məqsədimiz nədir? İdmanı inkişaf etdirmək. Ona görə yenə deyirəm, döyüşdüz. Bundan sonra hörmətlə ancaq ki söz verirəm. Döyüşəcəksən boks peşəkarı. 100%. İnşallah, inşallah. Allah qoysa sağ-salamatçılıq olsun. İnşallah mən yəni bu Fəridlə vuruşacağam. Amma gələndə piratla, o pirat şey gətirəcəm. Salam aleykum, özür sayıram hamısından. MMA qaydaları bu qardaş bilmir, boksordur, ola bilər boksorsuz. MMA qaydalarının həqiqətən belə barmaq suxma yoxdur, müəllim siz də bilirsiniz. Həqiqətən yox. Barmaq suxa, mən gözünün içinə kimi suxubsa sonra itəliyirsən bu tərəfə. Mən sənə liboy verəm, vuruşmaq hazırsan, bir göz mənə görmür, özün bilirsən. Mən bu qələbə ilə bilmir, müəllim bilir bu kişi qələbə olmur, kim qazansa burada. Levaş Avqust, Levaşova vuruşaq. Mən özüm MMA vuruşanam. İstəsə MMA vuruşaq, istəsə boks vuruşum sizlə. İstə MMA. Maraqlıdır. Yəni qulaq as da bir dənə Fərid. Bir dənə qulaq as. Bir dənə qulaq as. Qulaq as. Qulaq as. Bir dənə qulaq as. Yap verməsən başa düşmür. Bir dənə uzaq. Bir. Yox, bir dəqiqə. Burada hakimlər var. Mən bunlar qədər bilmirəm. Əslində hakimlərin qərarı döyüşün bir dənə zəhmət olmasa baş hakimə sözümüzü verək. Burada əsasən qərara həkim verir. Siz gözünüz əgər görürsə, siz döyüşü apara bilərsinizsə döyüşməlisiniz. Əgər döyüşü apara bilmirsinizsə, texniki qələbə qırmızı küncə verilir. Burada həkim deyir ki, sənin gözün görür. Sənin gözün görürsə, o bir xəbərdarlıq alır. Düzgün udar vurmayıbsə, bir xəbərdarlıq alacaq. Sən döyüşü davam edə bilərsən. Həkim deyir ki, sənin gözün görür. Mən həkimə qulaq asıram. Deməli, döyüşü apara bilərsənsə, qaydalar verədir. Verəcəyəm, narahat olma. Mən öz sözümü deyim. Texniki qələbə qırmızı küncə. İndi MMA qaydalar bilmirsiniz müəllim. MMA əlcəklə vuruşursa, MMA əlcəklə vuruşu barmaq sıxma icazə yoxdur. Boksla vuruş MMA qaydalar, boks vuruşu. Bu dəfələr, Fərid, ay Fərid, qulaq as bir dəqiqə. Bu dəfələrlə dünya arenalarında da olan bir hadisədir. Bir də qulaq as, bir də qulaq as da. Qardaş, mən peşəkar idmançı deyiləm, ancaq ki, mən işimi bilən adamam. Xahiş eləm səndən, yəni qaydalar burada, sudyalar var, hakimlər var. Hörmətsiz eləməyik. Bu nə sənin şırdoqla gedir, nə də bir şeydir. Bugünkü günləri bax qulaq as. Günləri bu hər yerdə var. Bir nə qədər döyüşlər var ki, barmaq yeri gözünə davam etdirir ya da döyüşü saxlayırlar. Qardaşım, yox. Yəni döyüş saxlanılır və o qalibiyyət verilir. Kim dayandırırsa, o avtomatik olaraq döyüş dayanır. Onu uzatma. Mən uzatmayaq. Revanşı götürür, revanş olacaq. Yaxşı. Yəni, sözü bir dənə deyirəm, so. So, gəl qərar verilsin, qutarsın. Beləliklə, baş hakimimizin də qeyd elədiyi kimi bu yarışda digər tərəf döyüşdən imtina elədiyinə görə Cabbar İsmailov bu yarışın qalibidir. Alqışlarımız gəlsin Cabbar üçün. Ancaq revanş döyüş olacaqdır. Revanş döyüşdə gözləyirik. Bütün Astara əhlini burdan salamlayıram. Əlavə olaraq da ki, burdan Fəridə demək istəyirəm ki, mənim acizə sparinqlərdə, ümumiyyətlə yarışlarda barmağıma o görmüşəm ki, mən düzdür, boks əlcəklə vuruşuram daim. Amma MMA əlcəklərində görmüşük, barmaq girir də gözə. Sonra başlayırsan mübarizəni davam etdirməyə. Əgər sənin buna şücaətin çatmırsa, o başqa şeydir. Mən onun revanşı ilə, yəni razılaşdım, boks əlcəyində revanş olacaq, revanş döyüşümüz olacaq. İnşallah Rüfət müəllimdən də xahiş elədim. Bizim revanşımızı inşallah təşkil eləsin. Mən ondan boks qaydalarında 6 raund, 9 raund, 10 raund, 12 raund, 14 raund, hansı raundlar qoyacaqlarsa o raundlardan da vuruşacaq. Motivator komandasına da şəxsən təşəkkürümü bildirirəm. Başda Rüfət bəy olmaqla sizin hamınıza, əziyyət çəkən bütün əməkdaşlarınıza təşəkkürümü bildirirəm. Gecəmizin növbəti döyüşü 84 kiloqramda baş tutacaq. Bilirəm, hər kəs gürültülü alqışlayacaq bu ismi və ilk olaraq qırmızı künstdə
Sürət Qarayev. Gecə saat niyə 2-yə işləmiş? Yəni zəng eləmsən. Mənə ən maraqlı olan odur. Hə, sən özünə fikir ver, əsas odur, gələcəyinə, karyerana. Hələ də gözləyir. Yəni burada da fikrindən daşına bilərsən. Əla. Şar arenalarda öz sözün demiş, güçlü bir idmançımızdı. Bugün de möhteşem döyüş gözlüyürük. Bu coşku ilə də Sürətin rəqibin dəvət eləyirik. Sürətin rəqibi Göyküncdə Fuad Baxşıyev. Alqışlarımızla. Ali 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 Ali
Alkışlarımız idmançılarımız için. Dostlar, gözlenen güzel dövüş oldu. Beləliklə bu döyüşü tam üstünlüklə Qırmızı Köz Sürət Qarayev Hər iş idmançımıza təşəkkür edirik, alqışlayırıq Deməli, bu döyüşlə bağlı mən sizə bir xatırlama edeyim Saat 2-nin yarısı, hər şey aladır, hər şey qaydasındadır. 2-nin yarısı yığdı ki, mən sürətlə döyüşmək istəyirəm. Və sürətin 100%, indi söz verəcəm sənə, narahat olma. Biz bilirdik ki, sürət, həqiqətən, sürət öz sözünü demiş boksçumuzdur və inşallah ki, sürət öz sözünü beynəlxalq arenalarda deyəcək. Allahın köməyinə 100%, belə idmançıların yeri oradır. Və... Azərbaycan bayrağını inşallah dəfələrlə qaldırıb və bundan sonra da inşallah ki qaldıracaq. Buyur qardaş, söz səndə. Əvvəla tez bitdiyi üçün hamıdan üzr istəyirəm. Bir ayda hazırlaşmışam bu yarışa. Bütün çəkidə 86-80 çəkidə kim varsa respublikada hamını dəvət edirəm döyüşməyə. Çəkinməyin. Halal olsun. Mən də hamıya sağ olun deyirəm. Atama, şəxsi məhzimə İtibar Salihova, sizin motivator təşkilatına hamıya çox sağ olsun, var olun. Yəni dəstəyə görə, hər şeyə görə. Yəni bir şey demək istəyirəm ki, biz düzdür, idmançılar arasında prinsip olmalıdır. Niyə gözəl döyüş çıxsın deyə burada. Amma biz düşmən deyilik, biz Azərbaycanlıyıq. Biz inşallah ən güclü komanda yığaq. Gedək Rusiyada, başqa ölkədə o şərəfsiz ermənilərlə üzbəz duraq. Biz onları orada sözümüzü deyək, onları diz söhtürək, orada bayrağı qaldıraq. Burada olan döyüşlər bizim yoldaşlıq döyüşümüzdür, qardaşlıq döyüşümüzdür. Burada çempion yoxdur, çempion orada olacaq inşallah. Halal olsun. MFC-də ilk döyüşüm idi, düzdür, açıq əllə boksda da yəni ilk döyüşüm idi. Elə də çətin keçmədi, rəqibim üçün ki, elə də güclü deyildi. İnşallah belə istəyirəm ki, bundan sonra daha güclü rəqiblər çıxar, daha güclü, daha təcrübəli rəqiblər. İnşallah onlarla gücümüzü sınayarıq, onları öz sözümüz deyib, onları gücümüzü göstərərik. Heydər Əliyev həsr olunmuş 100 illik tədbiri də burada da başa vururuq. Çox sağ olun gələcəyə görə, inşallah. Sağ olun, sağlar. Sağ olun, Allah sizə hamınıza razı olsun. İdmanla məşğul olaq, sağlam olaq. İnşallah.